Rüya Ayxan nə az, nə çox, düz 3 ildən sonra yenidən səhnədə. O qapıdan yox, bacadan girdi. Ulduz 25 paltarı kulistə deyil, elə səhnədə dəyişdi. O parıldadı, səhnə parıldadı, ulduzlar parıldadı. Daha nələr oldu? Bütün bunlar birazdan. Gözlədiyiniz şov olacaq. Və şov xəbərə 3 ildən sonra Röya bir şov göstərəcək. Təşəkkür edirəm. Öncə keçək danışığı, davranışı, ifası ilə könüllərə sultan olan Röyanın 3 ildən sonra baş tutan konsertinə. Mən 17 gün ərzində, 1 il ərzində görəcəyimiz iş etmişik. 17 gün. Sona qədər dözdüm, durdum və çox gözəl bir şov hazırladıq. Konsert öncəsi mikrofonlar önünə keçən Ayxan həyəcanını gizlətmədi. Neçə dənə dərman vurub, sistem keçirib gediblər. Bugün de mən yola verin. Ay, o həyəcanlıdır. Ən pisi var, dünən o stresi keçirmişəm. 20 dəqiqə, 10 demə. Karvalıl içməyə öyrənmişəm. İçib gəldim. Ürəyindən keçənləri necə var, elə də dilə gətirdi. 2005-ci ildə Heydər Əliyev sarayından başladım və belə də davam elədim. Həmişə mənə sual verdilər ki, hamı ad aldı. Niyə sən almadın, niyə sən almadın, dedim ki, görərsiniz. O gecə olacaq, amma bir gün çox gücü olacaq və gözəl olacaq. Və mən o anı da çox gözəl yaşadım. Amma benim aklım, sana deli hala, kalbim kızgın, senle asla. Gözümüz məşhurun ailə üzvlərini, övladını nə qədər axtarsa da, nədənsə heç cürə tapa bilmədi. Səbəbini isə məşhur belə dilə gətirdi. Allah hər kəsin ailəsini saxlasın. Evdən həyəcanla hər kəs yəqin ki, bugünü gözləyəcək. Oğlum onsuz da məktəbdədir. Saat 1-də mənə uğurlar arzulub, bir də 4-ün yarısı. Yaxşı, de görək illər öncəki Röya ilə bugünkü Röyanın arasında fərq var, yoxsa yoxdur? Dəli kimi, yenə də sən pərdə arxasına keçəndə mikrofonu söndürürlər ki, yenə nəsə deyəcək. Yəni, heç nə dəyişməyir. Danışmağa söz çoxdur, amma konsert və Röya sevənlərin səbri daralıb. Odur ki, keçirik indi də səhnəyə. İfaçı dəliliyindən qalmayıb, səhnəyə qapıdan yox, bacadan girir. Artisti bütün geyimlərini səhnədə, tamaşaçı önündə dəyişir. Bir həftə ərzində 25 kostüm hazırlanıb, hər şey soyunmaq və geyinmək səhnədə baş verəcək. Amma gözəl.
özüm bağlayaram. Mən onsuz özüm özümə toylayan adamam. Bəli kimi tanısın mənə hamı. Peki rahat olsun qoy canım. Bax, bu da sözün əsl mənasında röyanın fərqliliyidir. Ona görə də röyaya elə belə dəli demirlər. O sənətinin, işinin dəlisidir. Sevənləri isə onun.